Salam, hər vaxtınız xeyirli olsun uşaqlar. Ümid edirəm yaxşısınız. Bizim bugünkü mövzumuz informatika 2-ci sinifdən dərs 1. Obyekt nədir? Dərsinin izahı olacaq. Gəlin görək obyekt nədir? Şəkildə hansı əşyaları görürsünüz? Gəlin görək əşyalar nədir? Ümumiyyətlə uşaqlar, əşya dedikdə gözlə görə bildiyimiz bütün varlıqlar nəzərdən keçirilir. Yəni insan bir əşya deyil, amma bir nəsnə hesab edilir. Baxaq görək burada nə var? Ağac, günəş, bulud, quş, qoyun, velosiped, daş, çay, göy qurşağı və s. və s. Bunlar əşyalardır. Bu əşyaları bir sözlə necə adlandırmaq olar? Bu əşyalar ümumilikdə bir predmet, obyekt, əşya və yaxud bir nəsnə və s. adlandırmaq mümkündür. Ətrafımızda çoxlu varlıqlar var, bəli. Məsələn, insanlar, heyvanlar, dağlar, binalar, quşlar və s. Hər bir varlıqdan bir informasiya alırıq. Məsələn, qartal, məsələn, göylə uçanda bu informasiyanı alırıq ki, deməli, qartal çox hündürdə uçan və uça bilən bir, belə deyim, bir quş növüdür və s. və s. Bunun kimi bir informasiya alırıq. Əgər informasiya aldığımız bütün canlılar və yaxud hadisələr, varlıqlar obyekt adlandırılır. Burada obyektin tərifini, yəni fildir, qarışqa və s. görürsünüz. Gəlin keçək növbəti hissəyə. Gəlin baxaq. Hər bir obyektin adı və rəngi, məsələn, forması, tərkibi, hərəkəti və s. var. Məsələn, gəlin baxaq. Burada dəftər görürük, düzdür uşaqlar. Obyektin adı dəftər. Forması düzbucaqlı, rəngi göy. Deməli, nədir? Biz belə bir informasiya almış olduq. Gəlin tapşırıqlara baxaq və onları yerinə yetirək. Verilmiş obyektlərin adlarını söyləyin. Birinci dinozavr, ikinci, indi uşaqlar, birinci əlbəttə ki, dinozavr dedikdə bu bir növ kukla mənasında dinozavrdır, yəni həqiqi dinozavr deyil. İkinci qlobusdur, üçüncü tip bacısıdır, dördüncüsü isə zebradır. İkinci suala baxaq. Verilmiş obyektlərin əlamətlərini söyləyin. Birinci, pambıq və ağ rəngdədir. İkinci, bibər, acı, uzunsov, qırmızı rəngdədir. Üçüncü, kirpidir. Tikanlı, dörd ayaqlı, məməli heyvandır. Belə deyim də, yəni əlamətlərini söyləyə bilərik. Şəkildəki ayların əlamətlərini söyləyin. Birinci ayı qütb ayısı, rəngi ağ, pəncələri uzun və yırtıcı heyvandır. İkinci ayı isə kukla formasında, hərəkətsiz, cansız və əl işi, sənət işi olaraq ortaya çıxan bir varlıqdır. Deməli, ayların burada əsas əlaməti nə oldu? Fərqli cəhəti ondan ibarət oldu ki, birincisi canlı ayıdır, hərəkət edir, yemək yeyir, su içir və s. İkinci ayı oyuncaq ayıdır, sənət əsəridir, sadəcə olduğu kimi qalıb və cansızdır. Belə uşaqlar, bu günlük bu qədər. Ümid edirəm dərsimizi bəyənmiş olarsınız. Sonda kanalımıza abunə olmağı və dəstək olmağı unutmayın ki, tez bir zaman çərçivəsində sizlərə dərslərin izahı, testlərin izahı, yarışmaların və s. hamısının izahını sizlərə təqdim edək. Belə uşaqlar, sağ olun, salamat qalın. Gələn dərslərdə görüşərik. Hələlik.